Salam değerli izleyiciler, zahmet olmasa videonu beğenip kanala abone olun. Reylerde Xankəndi Azərbaycandır yazın. Gürcistan'ın hapiste olan keçmiş prezidenti Mikhail Saakashvili'nin səhhəti pisləşib. APA'nın yerli bürosu haber verir ki, bu barədə onun anası Gürlü Alasanya jurnalistlere açıklamasında bildirib. Onun sözlərinə görə Saakashvili mart ayından bəri çox çəki itirib və mütəmadi olaraq qızdırması olur. Alasanya əlavə edib ki, həkimlər çox çalışsalar da xəstəliyin səbəbini müəyyən edə bilməyiblər. Əksinə, sabiq prezidentin vəziyyəti getdikcə ağırlaşır. Alasanya Saakashvili müalicə üçün xarici ölkəyə göndərilməsini gözlədiyini deyib. Qeyd edək ki, ötən il sentyabrın sonunda qanunsuz yollarla Gürcüstana qayıtmış Saakashvili oktyabrın 1-də Tbilisidə qaldığı mənzildə həbs edilib. Sabiq prezident həbsxanada keçirdiyi aclıq aksiyalarından sonra səhhətində yaranmış problemlərlə əlaqədar bir müddətdir Tbilisidəki özəl klinikalardan birində müalicə alır. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.